Ras gəldiyim bu fotolar məni həddən artıq kədərləndirdi. Böyük Azərbaycan'a, əziz xalqımıza, doğma vətənimizə xidmət etmiş hər bir insan bizim üçün əziz olmalı və əziz xatirəsi gəlbimizdə daim yaşamalıdır. Oxu24.com axaraca istinadla xəbər verir ki, bu barədə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin oğlu Heydər Əliyev sosial şəbəkə hesabında paylaşım edib. Ulu Öndərin 94 illiyindən sonra Qərbi Qaspı Universiteti döşəmələri silmək üçün Ulu Öndərin portreti əks olunmur, köynəklərdən istifadə edirmiş. Sadəcə ayıb olsun bu universitetin rəhbərliyinə də, bundan istifadə edən xidmətçilərə də. Qərbi Qaspı Universitetində Ulu Öndərin əziz xatirəsinə edilmiş bu hörmətsizliyə yalnız Abbas Şəhətin bu misralarını xatırlatmaq istəyərəm. Vətənin sevməyən insan olmaz, olsa ol şəxsdə vicdan olmaz. Bu paylaşımdan sonra Qərbi Qaspı Universiteti açıqlama yayıb. Açıqlamada bildirilib ki, Ulu öndərin Heydər Əliyevin rəsminin və İdeya təşkilatının loqosunun əks olunduğu köynəyin yararsız hala salınmasını əks ettirən fotonu gördükdə üzüldük. Universitetin açıqlamasında Azərbaycanın qurucusu, ümummillî lider Heydər Əliyevin, prezident İlham Əliyevin ənənələrinin siyasi kursunun təbliqinə daim xüsusi diqqətlə yanaşıldığı, ideya hərəcatının keçirdiyi tədbirlərin fəal iştirakçısı olduğu vurğulanıb. Hansısa narazı qalmış tələbənin və ya digər şəxsin bu fotodakı situasiyanı provokasiya məqsədi ilə hazırladığı və fotosunu çəkdi şübhə doğurmur. Fotoda köynəyin hər iki tərəfin çevrilərək Çəkilməsi bu əməlin məqsədliliyindən xəbər verir. İstisna deyil ki, şəxs köynəyi özü ilə gətirərək belə bir situasiya hazırlayıb və fotosunu çəkib. Faktla bağlı Qərbi Kaspi Universiteti hüquq mühafizə orqanlarına müraciət edib. Bir daha Ulu Öndər Heydər Əliyevin ruhu qarşısında baş əyir. Hörmətli prezidentimizə və ailəsinə dərin ehtiramımızı ifadə edirik və gördüyümüzdən istirab və üzüntü keçiririk. Dedidə ki, Qərbi Qaspiy Universitetinin təsisi sabiq nazir Hüseynqulu Bağırovdur.